Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Faydası saymaqla bitməyən nar meyvəsi. Zərərli maddələri orqanizmdən xaric edir. Qocalmanı ləngidir. Zehni aydınladır. Lakin bütün bunlarla yanaşı, nar bəzi hallarda orqanizmə mənfi təsir göstərə bilir. Yəni, faydalıq dərəcəsinin yüksək olmasına baxmayaraq, hərdən nar da orqanizmin düşməninə çevrilə bilir. Bugün narın zərərləri və əks təsirlərindən danışacağım. Diqqətiniz məndə olsun. Videomuz başlayır. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Bir şey unutmayaq ki, nar təzyiqi qaldırmır. Əksinə arterial təzyiqi kəskin şəkildə aşağı salır. Buna görə də təzyiqin qeyri-stabil olmasından əziyyət çəkənlər nar yeyərkən ehtiyatlı olmalıdır. Əgər təzyiqin aşağı olduğu vaxt nar yesəniz, yaxud da nar şirəsi içsəniz, vəziyyət ürəkaçan olmayacaq. Nar diş minasına zərər vuran turşu ilə zəngindir. Ona görə də nar şirəsini plastik içki borusu ilə içmək məsləhətdir. Ardınca da ən azından 3-4 qurtum təmiz su içmək lazımdır. Nar şirəsi bəzi dərmanlarla reaksiyaya girdikdə orqanizmə mənfi təsir göstərir. Ona görə də dərman qəbul etdiyiniz zaman nar şirəsi içməyi yaxud da narın özünü yeməyi dayandırın. Menüdə narı çıxarmaq çətindirsə, heç olmasa qəbul etməzdən qabaq həkimlə məsləhətləşin. Nar sidik qovucu xasiyyəyə malikdir, yəni nar yeyərkən diqqətli olun. Mədədə turşuluğu artıran nar qastrit zamanı eroziyanı dərinləşdirir. Ümumiyyətlə, son illərdə aparılan elmi araşdırmalar göstərib ki, qastrit zamanı meyvələrin əksəriyyəti vəziyyəti daha da pisləşdirir. Belə ki, qastritdən əziyyət çəkənlər də rasionlarına nar daxil etməzdən əvvəl həkimlə məsləhətləşmələri tövsiyə olunur. Bağırsaq xəstəlikləri və babasil zamanı da nar yeyəndə ehtiyatlı olmaq lazımdır. Həzm sistemində başdan başa turşuluğu artırmaq qabiliyyətinə malik olanlar qastroefagial refluks xəstəliyinə də səbəb olur. Refluks mədə və bəzi hallarda mədəaltı vəz şirəsi və öd qarışığından ibarət 12 barmaq bağırsaq möhtəviyyatının qida borusuna geri qayıtması nəticəsində döş sümüyü arxasında hiss edilən yanma hissidir. Buna el arasında mədə qıcqırması da deyilir. Yəni nar yemək bu qıcqırmanı artırır. Narın tərkibində bəzi zəhərli birləşmələr də mövcuddur. Məhz bu səbəbdən də narın qəbulunda nizamlı ölçülü olmaq lazımdır. Xüsusilə nardan hazırlanan məhsulları dərman vasitəsi kimi qəbul edərkən ehtiyatı əldən verməyin. Mütəxəssislər deyir ki, yetkin insanlar gün ərzində cəmi bir ədəd orta ölçülü nar yeyə bilər, yaxud da yarım stəkan nar şirəsi içə bilərlər. Şirənin içilməsində də müəyyən şərtlər var. 1. Təzə çəkilmiş olsun. 2. Təmiz filtrdən keçmiş su ilə qarışdırılsın. Bir də xatırladıram ki, gün ərzində yarım stəkan nar şirəsi içə bilərsiniz. Stəkanı doldursanız, normanı keçəcəksiniz. Çünki bir stəkanı doldurmaq üçün ən azı 2-3 ədəd orta ölçülü nar lazımdır. Bu da normadan çox sayılır. Narın tərkibindəki fermentlər qaraciyərin rahat işləməsinə dəstək olur. Amma qaraciyərdə xroniki xəstəliklər varsa, yaxud da orqanla bağlı hər hansı bir dərman qəbul edilirsə, nar yeməzdən əvvəl mütəxəssis rəyi almaq mütləqdir. Tərkibindəki yüksək miqdarda şəkərə görə diabet zamanı narın qəbul edilməsi məsləhət görülmür. Diabet xəstələri ac qarından nar şirəsi içmək kimi bir riskə girməməlidir. Çünki nar şirəsi qanda şəkərin miqdarını qəfildən qaldırır. Həzm sisteminə təsiri. Bayaq da qeyd etdim ki, meyvənin normadan artıq yeyilməsi insan səhhətində müəyyən problemlər yarada bilir. Məsələn, ishal, mədə ağrıları, ürək bulanma kimi problemlər ortaya çıxır. Bu hallar əksərən qısa müddətli olur. Cəmi bir neçə saat çəkir. Amma nəticədə mədə-bağırsaq traktı böyük zərər görür. Allergiya. Nar yemək allergik reaksiyaların meydana çıxması ilə də nəticələnə bilir. Dərdə səpkilər, qızarma, qarın ağrısı, ağız ətrafında şişkinliklər, nəfəs tıxanıqlığı kimi əlamətlər orqanizmin nara qarşı həssaslığından xəbər verir. Əgər nar yedikdən sonra bu əlamətlərdən biri sizdə hiss olunursa, mütləq həkimə müraciət edin. Normasında və ehtiyatı əldən verməyərək qəbul edilən nar bir çox xəstəliklər zamanı müalicəvi effektə malikdir. 1. Ürək damar sistemini gücləndirir. 2. Öd kisəsinin funksiyalarını yaxşılaşdırır. 3. Qanın tərkibini zənginləşdirir, xüsusilə hemoqlobinin miqdarını artırır. 4. Bakteriyalarla mübarizə aparır. 5. Soyuqdəymə əleyhinə vasitədir. 6. Vərəmin profilaktikasında effektlidir. 7. Yaddaşı gücləndirir. 8.
damarları təmizləyir. 9. Beynin iş qabiliyyətini artırır. 10. Damarları elastikləşdirir. Orqanizmi parazitlərdən təmizləmək üçün 50 qram üydülmüş nar qabığı götürün. 400 ml təmiz suya qatın. Qarşıma 6 saat gözlədin. Sonra vamodda mayenin miqdarı yarıya düşənə kimi qaynadın. Məhlul soyduqdan sonra cunu ilə onu süzün. Qarşımı səhər aç qarını için. Çalışın ki, qurtum-qurtum və asta-asta içəsiz ki, parazitlərin orqanizmdən xaric edilməsi təmin olsun. Məhlulun qəbulundan 1 saat sonra səhər süfrənizə otura bilərsiniz. Damarların soyuqlaması və qanaxması zamanı 1 xörək qaşığı çoban yastığı çiçəyi, 1 xörək qaşığı adi dəvə dabanı, 1 orta ölçülü narın pərdəsinin 1/4 biri, yarım litr distillə edilmiş su götürün. İngridiyentləri qarışdırın və qaynadın. Sonra ağzını bağlayın və 30 dəqiqə gözləyin. Hər 2 saatdan bir ağzınızı yaxalayın. Məhlul damaqların qanamasını dayandıracaq və soyuq dəyməni azaldacaq. Angina zamanı 20 qram üydülmüş nar qabığını 200 ml qaynar suya əlavə edin. Vamodun üzərinə qoyun. 30 dəqiqə qaynadıqdan sonra cuna ilə süzün. Sonra üzərinə su əlavə edib qarşıma əvvəlki həcmə qaytarın. İlıq halda gün ərzində tez-tez boğazı qarqara edin. Qarqaranın müddəti 1-2 dəqiqə keçməlidir. Həzm sistemi xəstəlikləri zamanı. Resept 1. 50 qram nar dənəsi, 20 qram quru nar qabığı, 200 ml qaynar su götürün. İngridiyentləri qarışdırın və 30 dəqiqə vamodda qaynadın. Soyduqdan sonra cunu ilə süzün. Məhluldan hər gün 2 dəfə, 1 xörək qaşığı olmaqla yeməkdən 20 dəqiqə əvvəl qəbul edin. Resept 2. Bərabər miqdarda nar qabığı, yaşıl çay, zəncəfil və nanə yarpaqları götürün. Hamısını birgi üyüdün. Qarşımdan bir çay qaşığı götürüb 200 ml təmiz suya qatın. Vamodda qaynadın. Sonra oddan götürün. Və ağzını bağlayın. 40-50 dəqiqə gözlədin. Bir çay qaşığı bal əlavə edin və için. Məhlulu gün ərzində 3 dəfə hazırlayın və qəbul edin. Həzm sistemində soyuq dəymə yoxa çıxacaq və həzm prosesi normallaşacaq. Yanıq zamanı. Təmiz nar şirəsini 1/5 nisbətində suya qatın. Yanmış nahəni ehtiyatlı şəkildə bu qarışımla yuyun. Sonra üydülmüş quru nar qabığını yanığın üzərinə səpin. Üstündən tənzif ilə sarıyın. Bu yanıq zamanı çox effektivdir. İshal zamanı. Quru nar qabığını üydün. Bir xörək qaşığı götürüb yarım litr suya qatın və vamodda qaynadın. Sonra 10 dəqiqə dəmləməyə qoyun. Qarşımı termosa tökün. 2-3 saat saxlayın. Hər gün qarşımı yeməkdən 15 dəqiqə əvvəl qəbul edin. Böyüklər üçün 50-100 ml miqdarında tövsiyə edilən qarşımı 7 yaşadakı uşaqlara bir çay qaşığı ölçüsündə vermək lazımdır. Yeniyetmələr gündə 3 dəfə. Hər dəfə bir xörək qaşığı bu qarşından qəbul edə bilərlər. Çalışın ki, sağlam olasınız. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.